Bismillahirrahmanirrahim. Əziz müsəlmanlar, hamınıza, eləcə də özümə Allahdan qorxmağa nəsihət edirəm. Keçən dərsimizdə biz uluhiyyə kəlməsinin mənasını izah etdik. Bu dərsimizdə biz tək Allaha ibadət etməyin vacibliyindən danışacağıq. Əvvəlcə, ibadət kəlməsinin tərifini verək. İbadət kəlməsinin tərifi belədir. Allahın sevdiyi və razı qaldığı hər bir zahiri və batini söz və ya əməl ibadət adlanır. İbadət üç təməl üzərində qurulur. Allahı kamil şəkildə sevmək, Allahın mərhəmətinə tam şəkildə ümid bəsləmək və bir də Allahdan layiqincə qorxmaq. Hərçənd, Quran-ı Kərimdə Allahı sevmək, onun mərhəmətinə ümid bəsləmək və ondan qorxmaq xüsusunda ayrı-ayrı surələrdə kifayət qədər ayələr var. Lakin Uca Allah bu üç əzəmətli əsası Əl-Fatihə surəsində cəm etmişdir. Diqqət edin, Allah subhanət hələ buyurur, Əl-Həmdülilləhi Rabbil Ələmin, Ər-Rəhmənir-Rəhim, Məliki Yəvmiddin. Həmd aləmlərin Rəbbi Allaha məxsusdur. Mərhəmətli və rəhmliyə, haqq-qisab gününün hökmdarına. Birinci ayə Allahı sevməyə, ikincisi onun mərhəmətinə ümid bəsləməyə, üçüncüsü isə onun əzabından qorxmağa təşviq edir. Növbəti ayədə isə İyyəkə nə'budu Biz yalnız sənə ibadət edir, deyilir. Yəni, ey Rəbbim, biz sənə bu üç əsasla ibadət edirik. Əlhəmdülilləhi Rabbil ələmin ayəsinin dəlalət etdiyi məhəbbətlə, Ər-Rəhmənir-Rəhim ayəsinin dəlalət etdiyi ümid bəsləməklə və bir də Məliki Yəvmiddin ayəsinin dəlalət etdiyi qorxu ilə. Bu deyilənlərdən bizə aydın olur ki, Allaha ibadət edən kəs Allahı sevməli, onun mərhəmətinə ümid bəsləməli və onun əzabından qorxmalıdır. Bununla yanaşı, ibadətin qəbul olması üçün həmin ibadətdə iki şərtin olması labüddür. Birincisi, ixlasdır. Yəni, ibadəti yalnız Allahın rizasını qazanmaq üçün yerinə yetirmək. Bu xüsusda Uca Allah buyurur, وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُ اللّٰهَ مُخْلِص۪ينَ لَهُ الدِّينَ حُنَفَى Onlara dini məhz Allaha məxsus edərək, həniflər kimi ibadət etmək əmr olunmuşdur. İkinci şərt, mütəbəədir, yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu tutub getmək. Bu xüsusda da Uca Allah buyurur, Fələ və Rabbikə lə yü'minunə həttə yuhəkkimukə fīmə şəcərə beynəhum, thümmə lə yəcədu fī ənfusim hərəcə mimmə qadayt və yusəllimu təslimə. Xeyr, sənin Rəbbinə and olsun ki, onlar öz aralarında baş verən çəkişmələrdə səni hakim hesab etməyincə, sonra da verdiyin hökmlərə görə özlərində bir sıxıntı duymadan, tam təslim olmayınca iman gətirmiş olmazlar. Həmçinin bu xüsusda Rasulullah sallallahu aleyhi və sələm belə buyurmuşdur. Mən əhdəsə fi əmrinə həzə mə leysə minhu fəhu arad. Kim bizim bu işimizə, yəni dinimizə ondan olmayan bir şey əlavə edərsə, o rədd edilər. Başqa bir hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm demişdir. Mən amilə amələn. Leysə aleyhə əmrunə fəhu rədd. Kim bizim əməlimizə oxşamayan bir əməl edərsə, o rədd edilər. Allah üçün ixlasla edilməyən və Peyğəmbər sallallahu aleyhi və sələmin sünnəsinə müvafiq olmayan bir əməl faydasız əməl hesab olunur. Bu xüsusda Əl-Mülk surəsinin 2-ci ayəsində buyurulur. Əməl baxımından hansınızın daha yaxşı olduğunuzu sınamaq üçün
ölümü və həyatı yaradan Allahdır. Rəvayət edilir ki, Fudayl ibn İyad rahimehullah bu ayəni izah edib demişdir. Əməl baxımından daha yaxşı olanınız, yəni daha səmimi və daha doğru olanınız. Ondan soruşdular, daha səmimi və daha doğru olanı nədir? Fudayl ibn İyad rahimehullah belə cavab verdi. Əgər əməldə ixlas olarsa, lakin doğruluq olmazsa, o qəbul olunmaz. Həmsinin əgər əməldə doğruluq olarsa, yəni sünnəyə müvafiq olarsa, lakin səmimiyyət, yəni ixlas olmazsa, o yenə qəbul olunmaz. Əməl yalnız o təqdirdə qəbul olar ki, onda səmimiyyət və doğruluq olsun. Yəni ixlas və sünnəyə müvafiq olsun. Qardaşlar, biləsiniz, ibadətin bir çox növü var. Hər bir müsəlman ibadətin bu növlərini dəlil sübutu ilə bilməlidir ki, ibadətini məhz Allaha yönətsin və heç nəyə ona şərik qoşmasın. Biz növbəti dərslərimizi məhz bu istiqamətə yönətmək niyyətindəyik. İbadətin hər bir növünü ayrı-ayrılıqda qeyd edəcək, Quran və sünnə ilə üstəlik lazım gəldikdə sahabələrin və onlardan sonra gələnlərin kəlamları ilə əsaslandıracaq və bunun əksinin şirk olduğunu bəyan edəcək. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin bizə öyrətdiyi dua ilə hamımızın adından Allaha dua edib deyirik. Allahumma ya muqallibal qulub sabbit qulubana ala dinik. Ey qəlbləri çevirən Allahım, qəlbimizi dinin üzərində sabit et. Subhanak Allahumma wa bihamdik ashhadu an la ilaha illa ant astaghfiruka wa atubu ilayka.